Salam, toplu xlor alınması və xassələrinə baxaq. Birinci sual, kalium permanqanatla yazaq kalium permanqanatı. Xlorid turşusunu yazaq, H-xlor. Reaksiyaya girəndə bu xlorun alınma reaksiyasıdır laboratoriyada. Kalium xlor, mangan xlor 2, xlor 2 və H2O alınır. Molekullar arası oksidləşmə reduksiya reaksiyasıdır. Molekullar arası oksidləşmə reduksiya reaksiyası nə deməkdir? Yəni, oksidləşmə dərəcəsi dəyişən atomlar, elementlər başqa-başqa maddələrin daxilində yerləşir. Baxaq, müsbət 7-dən müsbət 2-yə gəlib, xlor mənfidən, xlor 0-a gəlib. Doğrudan da molekullar arası fikir verin, mangan və xlor başqa-başqa maddələrin daxilindədir. Ona görə molekullar arasıdır, bu düzgündür. Rəngsiz, iyisiz qaz alınır. Xlor rəngsiz, iyisiz deyil. Sarımtıl, yaşıla bənzər, sarımtıl. Deməli, qazdır, amma kəskin iyi var. Bu səhvdir. Xlorid turşusu oksidləşir. Xlor turşusuna baxaq. Müsbətə gedir. Yəni, özü reduksiya edicidir. Yəni, oksidləşmə dərəcəsi artırsa reduksiya edicidir və oksidləşir. Düzgündür. Cavab olacaq 1, 3, C variantı. İkinci suala baxaq. Hansı maddənin xlorla qarşılıqlı təsirində natrium xlor almaq olmaz? Natrium OH-ın xlor ilə qarşılıqlı təsirindən alınır. Natrium xlor, natrium xlor O və H2O. Əgər temperaturdursa, natrium xlor O3 alınacaq. Natriumun üstünə xlor 2 gələndə alınır. Natrium xlor. Amma natrium flor üzərinə xlor 2 gələndə xlor floru sıxışdırıb çıxara bilməyəcək. Çünki flor deməli bu sırada yuxarıdakı aşağıdakını sıxışdırıb çıxarır. Yəni aşağıdakı yuxarıdakını sıxışdırıb çıxara bilmir duzlarından. Natrium yod onda C variantı olacaq. Natrium yod üstə gəl xlor 2, burada fikir verin, xlor yodu sıxışdırıb çıxara biləcək. Natrium xlor üstə gəl yod 2. Natrium bromda xlor bromu çıxara biləcək. Natrium xlor üstə gəl brom 2. Üçüncü sual. Suyun üzərinə xlor gələndə H xlor və H xlor O olacaq. H xlor O da hipoxloriddir. Gəlin yazaq. H xlor O4, H xlor O3 uşaqlar bunda biraz çətinlik çəkir. H xlor O. Deməli, burada ikisi xloratdır. Xlorat, bu da xloratdır. Xlorat. Sadəcə bu perxloratdır, bu adi xloratdır. Bu isə xloriddir, bu da xloriddir. Sadəcə bu hipoxloriddir. Fikir verin, yəni ki, belə yadda saxlasaz daha yaxşı olar. Dördüncü də kalium OH-ın xlor ilə reaksiyası temperaturdursa kalium xlor O3 və H2O alınır. Amma adi şərait olarsa, düzü biraz kənara çıxdıq, kalium xlor O və H2O alınır. Bu isə kalium xloratdır. Xlorat. Əgər H xlor O3 xlorat turşusudursa, bu da kalium xlorat olacaq Y variantı. 5-ci sual. Xörək duzunun tərkibində hansı elementlər var? Natrium xlor, yəni natrium və xlor A variantı. 6-cı. Hansı qazı suda həll etdikdə məhlulda turşu alınar? NH3-ü həll etdikdə əsası mühit olacaq, yəni naşatır spirti alınacaq. CH2O, yəni qarışıq aldehididir. Qarışıq aldehidi formaldehiddir. Suda həll olacaq. Bu heç bir maddə alınmayacaq. Sadəcə neçəsə faizli, belə deyək, faizinə asılı olaraq formaldehid, formalin alınacaq. Formalin 40%-li məhlulu olur. Metil spirti də əlavə edirlər 8%. Və xlor 2 turşu alınar. Cavab olacaq C variantı. Xlor 2 suda həll etdikdə H xlor və H xlor O turşusu, 2 cür turşu alınacaq. Cavab C variantı. Və burada H2 suda həll olmayacaq, O2 də suda həll olmayacaq.
7. Hansı qaz suda həll olduqda ilk anda 2 turşu alınır? Və baxırıq, burada xlor 2 olacaq. Bayaq yazdıq. H2O alınır. H-xlor və H-xlor-O. Y variantı. Bu H-xlor qaz halında da aqregat halı və suda həll etdikdə turşu xassəsi verir. Karbon qazını suda həll etdikdə zəif karbonat xassəsini verir, yəni karbonat turşusuna çevrilir. SO2 H2SO3-ə çevrilir. H2 də reaksiya, belə deyək, su ilə reaksiyaya girmir və suda həll olunur. 8-ci sualda natrium OH-ın xlorda reaksiyasında temperatursa natrium xlor və natrium xlor O3 üstə gəl H2O, yəni xlorat, natrium xlorat olacaq Y variantı. 9-cu suala baxaq. Burada temperatur yoxdursa kalium xlor O, kalium hipoxlorit olacaq, yəni A variantı. 10-cu sual. Element xlor maksimal oksidləşmə dərəcəsi X, yəni xlorun maksimum oksidləşmə dərəcəsi müsbət 7-dir, minimum isə mənfi 1-dir. Cavab C variantı olacaq. 11-ci sualda metalları verib xlor ilə reaksiyasının məhsulu, deməli, əgər 3 valentlidirsə, bu ola bilər ki, 3 valentli metal və yaxud dəmir də ola bilər. Yəni, alüminium, dəmir. Çünki biz bilirik ki, dəmir H-xlorla 2 valentli duz əmələ gətirir. Amma dəmir xlor 2 ilə 3 valentli duz əmələ gətirir. Bunu yadınıza saxlayın. Çünki xlor 2 daha qüvvətli oksidləşdiricidir. Və burada 2 valentlidir. 2 valentli də kalsiumdur. Natrium ola bilməz, alüminium ola bilməz. B variantı. 12-ci sual. 12-ci sualda da yenə eyni ilə belə dəmir olmayacaq. Çünki dəmir xlorla 3 valentlidir. Maqnezium natrium da 1 valentlidir. Ya B-dir, ya D-dir. Burada isə 3 valentli ya alüminium olacaq, ya da dəmir. Baxın. Ya da xrom da ola bilər. Xrom da yenə eyni ilə H-xlorla 2 valentli olur. Duz əmələ gətirir. Amma xrom xlor ilə 3 valentli duz əmələ gətirir. Cavab B variantı. 13-cü suala baxaq. Kalsium perxlorat və kalsium xlorid nisbi molekul kütlələri arasında kalsium perxlorat. Perxlorat deyəndə xlor O4-2 və kalsium xlor 2. İndi gəlin bunları açaq. Bax, belə eləyək. Kalsium xlor 2 O8. Kalsium xlor 2 və tərəf-tərəfə çıxaq. Bununla bu getdi, bununla bu getdi, qaldı O8. Yəni 8 vur 16. 128. A variantı. 14. Alüminium xlorat. Xlor O3 3 və alüminium xlorid. Bunları açaq. Alüminium xlor 3 O9. Alüminium xlor 3. Və tərəf-tərəfə çıxaq, fərqini istəyir. Bu getdi, qaldı 9 dənə oksigen. Yəni 9 vur 16. 144. C variantı. 15. Perxlorat turşusu H-xlor O4. Baxın, axırı atdı. Atdısa ən böyüyüdür. İtin qabağında, xloritin qabağında söz varsa, hipoxlorit varsa, ən kiçiyidir. Yəni H-xlor O-dur. Və xlorit H-xlor fərqi, nisbi molekul kütlələrin fərqini desək, O4, yəni 4 vur 16, 64 edəcək D variantı. 16. Kalium perxlorat xlor O4. Kalium xlorit. Tərəf-tərəfə çıxdıq. O4, yəni 4 vur 16, 64 Y variantı. 17-ci sual. Kalium perxlorat axırı atdısa, yanında da söz varsa, xloratın yanında söz varsa, bilin ki, maksimumudur. Kalium xlor O4 Y variantı. 18. Əgər xloratdısa, fikir verin, axırı atdı və peri yoxdur. Onda belə çıxır ki, 4-dən aşağıdır. Olacaq 3 C variantı. 19. Natrium flor duzların xlor ilə reaksiyasından, belə yazaq da, xlor yazaq üzərinə gələk. Bilirik ki, xlor floru sıxışdırıb çıxarmayacaq. Niyə? Bu sırada özündən aşağıdakını sıxışdırıb çıxarır. Onda bu getmir.
getmir. Burada xlor sıxışdırıb çıxarır. Burada da xlor sıxışdırıb çıxarır. Alınacaq natrium xlor və yod. Natrium brom, natrium xlor və brom. Yəni reaksiya getməsi mümkündür 2 3 D variantı. 20-də də üzərinə xlor gəlirik, gedir. Kalium xlor və yod 2. Burada flor sıxışdırıb çıxara bilməyəcək. Burada isə xlor gəlir isə kalium xlor və brom 2 alınacaq. Mümkündür 1 3 C variantı. 21-ci suala baxaq. Sənayedə xlor hansı üsulla alınır? Cavab olacaq D variantı, natrium xloridin ərintisinin elektrolizindən. Reaksiyanı yazsaq, natrium xlor alınır, natrium üstəgəl xlor 2. 22 xlor sənayedə tətbiq olunmur, suyun xlorlaşmasında tətbiq olunur, xörək duzunun alınmasında tətbiq olunmur. Niyə? Çünki xörək duzu belə deyək, təbiətdə tapılır deyə tətbiq olunmur. Cavab olacaq B variantı. Parçaların kağızlarının ağardılmasında tətbiq olunur. Hidrogen xloridin alınmasında, xlorlu həngin alınmasında tətbiq olunur. 23. Xlor hansı maddələrlə reaksiyaya daxil olur? Kalium OH-la reaksiyaya daxil olur. Alınır kalium xlor, kalium xlor O və H2O. Sonra oksigenlə reaksiya daxil olmur, kalium 2SO4-lə reaksiya daxil olmur, stibiumlə xlor, adi şəraitdə reaksiya daxil olub, stibium xlor 3 alınır. Cavab olacaq, 3-4 reaksiya daxil olmur deyir, Y variantı. 24. 1 mol xlorid turşusunun, manqan 4 oksidi ilə reaksiyasına alınır manqan xlor 2, xlor 2 və H2O. Suya 2 atırıq, xlor 4 dənədir, 4 atırıq. Sonra neçə litr xlor 2 alınar və baxırıq ki, 1 mol, 1 mola x litr, 4 mola isə 22,4 litr x bərabərdir, 5,6 C variantı. 25. Hansı reaksiya üzrə laboratoriyada xlor qazı almırlar? Deməli, bundan alırlar, bundan alırlar, bundan da, bundan da. Cavab olacaq A variantı. 26. Kalium xloratın, kalium xlor O3 xlorid turşusu ilə reaksiyasından alınır kalium xlor, xlor 2 və H2O. Hansı qaz alınır? Xlor qazı A variantı. 27-ci suala baxaq. Manqan 4 oksid, xlorid turşusu gəlirik. Alınır manqan xlor 2, xlor 2 və H2O. Və burada deyir ki, hansı qaz ayrılır? Xlor 2 qazı ayrılır. 28. 2 mol natrium, 3 mol xlor ilə reaksiyaya girir. Alınır natrium xlor. Və baxırıq ki, 2 mol 3 mol ilə alınıb. Biz də bilirik ki, 2-nin 1-ə reaksiyaya girir və xlordan artıq qalacaq 2 mol, fikir verin. Amma natrium tam reaksiyaya girəcək. Və 2 mola nə qədər reaksiyaya girir? 2 mol natriuma nə qədər alınır daha doğrusu? Neçə mol natrium xlor alınır? 2 mol cavab olacaq D variantı. 29-cu suala baxaq. Alüminium üstəgəl xlor 2, alınır alüminium xlor 3. Və burada əmsallaşdırırıq 2, 2, 3. 1 mol alüminiuma 1,5 mol xlorla reaksiyasından elə baxırıq ki, 1 mola 1,5 hər ikisi ilə də gedə bilərik. Fikir verin, 2-nin 3-ə nə deməkdir? 1-in 1,5-ə deməkdir, yəni yarı böləndə. Ona görə mən hansı nə istəyirəm gedə bilərəm. 1,5-ə x, 3 mola isə 2. X ilə bərabərdir 1 mol edəcək C variantı. 30. 1 mol kalsiumun 1 mol xlorla yazaq. Kalsium üstəgəl xlor 2. Alınır kalsium xlor 2. Elə 1-in 1-ə reaksiyaya girir. 1 molda xlor, kalsium xlor 2 alınır. Cavab A variantı. 31-ci sual. 3,136 litr xlorla neçə mol alüminium reaksiya daxil olar? Yazaq alüminium, üstəgəl xlor 2, alınır alüminium xlor 3, 2, 3, 2.
3'dan 136'ya neçə mol x mol 3 vur 22 tam onda 4'ə isə 2 mol x bərabərdir 3 vur 3'dan 136 vur 2 3 vur 22 tam onda 4. Bununla bu gələndə 11 tam onda 2 alınır. Bununla bu gələndə 20 eləcə 0 tam onda 1 B variantı. 32-ci suala baxaq. Magneziumu deyir bu dəfə. Magnezium üstə gəl xlor 2. Alınır magneziyum xlor 2. 5 tam onda 6'ya neçə mol magneziyum? X mol 22 tam onda 4'ə isə 1 mol. X də bərabərdir. 5 tam onda 6 böl, 22 tam onda 4. Bununla bu gedir, aşağıda qalır 4. 1 də 4'ə bölən 0 tam 125 D variantı. 33. Hansı birləşmədə xlorun kütlə payı daha çoxdur? Və baxırıq ki, oksigeni az olanın, ümumiyyətlə oksigeni olmayanın xloru daha çoxdur. Xlorun kütlə payı daha çoxdur. O da B variantı olacaq. 34-də xlorun kütlə payı daha çoxdur. Burada da olacaq Y variantı. Çünki oksigenin sayı artdıqca xlorun kütlə payı azalır. 35-ə baxaq. Kalium xloratın mangan 4 oksid iştirakı ilə termiki parçalanmasından, yəni bu katalizatordur. Kalium xlor və O2 alınır. Onun kütləsi 19,2 qram azalır. Yəni 19,2 qram nədir? Oksigendir. Və görək nə istəyir? Parçalanmış kalium xlorun kütləsinin qramla hesablayın. Baxırıq. 19,2 əmsallaşdıraq birinci bunu. 19,2-yə x qram 3 vur 32-yə isə 2 vur 12 122 tam onda 5. Buradan da hesablayaq x bərabərdir 19 tam onda 2 vur 2 vur 122 tam onda 5 böl 3 vur 32. Burada da cavab eləyir 49 B variantı. 36. Kalsium xlor 2-nin ərincisinin elektrolizi etdikdə alınan qazın xassələrini göstərin. Əvvəlcə baxaq görək elektrolizində nə alınır? Kalsium üstəgəl xlor 2 alınır. Yəni xlor qazıdır. Rəngsizdir, səhvdir. Boğucudur, düzgündür, havadan yüngüldür, 71 qramdır, havadan ağırdır. Oksigenlə reaksiya daxil olur. Ümumiyyətlə halogenlər oksigenlə reaksiya daxil olmur. İyisizdir, səhvdir. Cavab olacaq B variantı. 37-də də yenə eyni ilə natrium xlorun ərincisinin elektrolizindən alınır. Natrium üstəgəl xlor 2 və burada baxırıq ki, boğucudur, düzgündür, xlor qazından söhbət gedir. Cavab olacaq ilə A variantı. Bunlar hamısı səhv olacaq. 38. 1 mol, 1 tam onda 5 mol xlorla reaksiya daxil olan maddəni göstərin. Yəni o deməkdir ki, 2 molu x üstə gəl xlor 2 alınır x xlor n. Və burada n bura yazırıq deməli 1 tam onda 5 bura yazırıq 1. Və 1 tam onda 5-i 2-yə vuranda olur 3. Deməli x-ın valentliyi 3-dür. Yəni alüminium B variantı. 39-da da yenə eyni ilə 1 molu xlor qazı ilə reaksiya daxil olanda 1 tam onda 5, 1 tam onda 5 2-yə vuranda eləyir 3. Deməli, N 3-dürsə, X-ın valentliyi 3-dür. Olacaq A variantı. Dəmir, ümumiyyətlə, xlorla reaksiya girəndə 3 valentli duzu əmələ gəlir. 40-cı suala baxaq. Hansı maddələrin xlorla qarşılıqlı təsirindən natrium xlor almaq olar? Birincidən almaq olur. Natrium üstəgəl xlor 2 alınır. Natrium xlor. İkincidən almaq olmur. Üçüncüdən almaq olur. Natrium yod üstəgəl xlor 2. Çünki sıxışdırıb çıxaracaq. Natrium xlor üstəgəl yod 2. Dördüncüdən də almaq olur. Natrium brom üstəgəl xlor 2 alınacaq natrium xlor üstəgəl brom 2. Yəni cavab olacaq almaq olar 1 3 4. 1 3 4 B variantı. 41. X və Y maddələrini müəyyən edin. Alınır ferium xlor 3, stibium xlor 3.
Yəni cavab olacaq ferium xlor 3 Y variantı. Çünki biz dedik ki, yenə də xatırlatma eləyim. Feriumun, tək feriumun yox, həm feriumun, həm də xromun üzərinə xlor 2 gələndə deməli 3 valentli duzları əmələ gəlir. Amma feriumun xlorun üzərinə H xlor əlavə edəndə 2 valentli duzları əmələ gəlir. Bax, bunu yadınızdan çıxartmayın. 42-ci suala baxaq. Hansı ifadələr xlor üçün doğrudur? Yazırıq xlor 2. Oksigenlə reaksiya daxil olur, səhvdir. Ümumiyyətlə, halogenlər oksigenlə reaksiya daxil olmur. Kalium OH-la reaksiyasından kalium xlor və kalium xlor O üstəgəl H2O alınır. Xlor sıfırdan mənfiyə, xlor sıfırdan müsbətə. Bəli, həm oksidləşir, həm də reduksiya olunur. Kalium OH da, aha, xlor 2 düzdür. Havadan təqribən 2,5 dəfə ağırdır, 71-dir. 71-i 29-a böldükdə təqribən 2,5 edir. Deməli, bu da düzgündür. Cavab olacaq, doğrudur, 2, 3, A variantı. 43. Hansı reaksiyadan bəsit maddə alınır? Buradan alınır mangan, xlor 2, üstə gəl xlor 2, üstə gəl H2O. Elə A variantıdır cavab. Keçdik B variantına. Burada platin katalizatorsa NO və H2O alınır. Sonra burada kalium, xlor və PQO5 alınır. Burada temperatursa HNO3 üstə gəl NO alınır. Burada isə kalsium SO4 üstə gəl H2S üstə gəl H2O alınır. 44-cü suala baxaq. Xlor üçün hansı ifadə doğru deyil? Xlor 2. Oksigenlə reaksiyaya girmir. Düzgündür. Oksigenlə reaksiyaya girmir. Bu düzgündür. Adi şəraitdə sarımtıl yaşıl rənglidir. Düzgündür. Havada təxminən 2,5 dəfə ağırdır. Bu da düzgündür. 71-i 29-a böləndə 2,4 təqribi 2,5 edir. Kəskin boğucu ili qazdır, düzgündür. Bərk halda atom kristal qəfəsi yox, molekul kristal qəfəsinə malikdir. Cavab Y olacaq. 45. Xlor haqqında hansı ifadə doğru deyil? Güclü oksidləşdiricidir. Xlor 2 düzgündür, güclü oksidləşdiricidir. Xarakterik iyə malikdir. Bəli, boğucu, spesifik iyə malikdir. Aktivliyinə görə bromdan zəifdir. Baxırıq, flor, xlor, brom, yod. Bu istiqamətdə aktivliyi azalır və ona görə bromdan zəif yox, bromdan güclüdür. Fikir verin, bromdan yuxarıda yerləşir. Cavab olacaq C variantı. Bərk halda molekul kristal qəfəsinə malikdir, molekulyar düzgündür, P elementidir, düzgündür. Biz hardan bilirik P elementidir? Xloru yazırıq 17, 2, 8, 7. Axırıncı təbəqəni açsaq, 3S2, 3P5. Baxın, axırıncı da P elektronları olduğuna görə, P, yəni sonda P elektronlarla bitdiyinə görə P elementi adlanır. 46-cı sual. Xlor üçün hansı ifadə doğrudur? Stibium ilə adi şəraitdə stibium xlor üçün əmələ gətirir. Bu düzgündür. Metallarla reaksiyada oksidləşir. Baxaq. Məsələn, metal yazırıq natrium. Üstə gəl xlor 2. Alınır natrium xlor. Və sıfırdan mənfiyə gəlir. Nədir? Oksidləşdiricidir. Deməli, reduksiya olunur. Bax, bu səhvdir. Havadan ağır qazdır, xlor 2, 71, doğrudan da 29-dan ağırdır. Bu düzgündür. Cavab olacaq 1, 3, D variantı. 47-ci suala baxaq. Xlor üçün hansı ifadə doğru deyil? Xlor 2, kükürd ilə reaksiya daxil olmur. Əslində, kükürd ilə yod reaksiya daxil olmur. Bu səhvdir. Qələvlərlə reaksiyada həm oksidləşdirici, həm də reduksiyacı xassə göstərir. Yazaq, natrium OH, üstə gəl xlor 2 qələvidir. Natrium xlor və natrium xlor O, üstə gəl H2O. Sıfırdan mənfiyə, sıfırdan müsbətə gəlir. Yəni, həm oksidləşdirici, həm də reduksiyacı xassə göstərir, düzgündür. Metallarla reaksiyada reduksiya olunur.
bu da düzgündür. Bax, yazdım. Alınır natrium xlor, sıfırdan mənfiyə gəlir. Oksidləşdiricidir. Çünki oksidləşmə dərəcəsi azalır və oksidləşdiricidirsə reduksiya olunur. Deməli, bu da düzgündür. Cavab olacaq yalnız bir doğru deyil, A variantı. 48. Hansı reaksiya üzrə xloru laboratoriyada almırlar? Birincidə alırlar kalium xloru üçün, kalium 2 xrom ÇO7-nin, sonra mangan 4 oksidin və kalium permanganatın üzərinə H xlor gəlməklə xlor 2 almaq olur. Amma Y variantında laboratoriyada bu üsuldan istifadə etmirlər. 49-a baxaq, hansı reaksiya gedir? Bu xlor, ümumiyyətlə halogenlər oksigenlə reaksiya getmir. Bunu belə də yaza bilərik. Belə deyək, keçən dəfə hidrogen mövzusunda səhv eləmirəm. Məsələn, yazmışdım hansısa topluda izahda. Mən yazıram indi. Flor, xlor, brom, yod istiqamətində. Flor, oksigen, azot. Xlor, brom, karbon, oksigen, azot. Amma yod isə həm də kükürd ilə reaksiyaya girmir. Və baxırıq, doğrudan da C variantında yod kükürd ilə reaksiyaya girmir. Belə yadda saxlayın. On, John, John, Jones. Və xlor floru sıxışdırıb çıxarmır. Çünki bu sırada yuxarıdakı aşağıdakını sıxışdırıb çıxardır. Yəni, aşağıdakı yuxarıdakını sıxışdırıb çıxara bilmir. Yəni, fikir verin. Ona görə bu da səhvdir. Burada alınacaq H xlor, bu düzgündür. Cavab olacaq B variantı. Deməli, xlor da azotla fikir verin. Xlor azotla reaksiya daxil olmur. 50-də də yenə reaksiya girir. Ferium xlor 3 əmələ gəlir. Cavab A variantı. Qalanları bir-birlərlə reaksiyaya girmirlər. 51. Hansı maddə hidrogen, kükürt və mislə reaksiya daxil olur? Deməli, xlor həm hidrogenlə, həm kükürtlə, həm də mislə reaksiya daxil olur. Yod kükürtlə reaksiya daxil olmur. Alüminium hidrogenlə, su mislə, kalsium isə deməli, mislə reaksiya daxil olmur. 52. Hansı maddə hidrogen, natrium hidroksid, hidrogen, natrium hidroksid və natrium bromidlə reaksiya daxil olur. Fikir verin, mən yod götürə bilmərəm. Çünki yod, deməli, natrium bromu sıxışdırıb çıxara, natrium bromun tərkibindən bromu sıxışdırıb çıxara bilməyəcək. Sonra oksigen qələvi ilə reaksiya daxil olmayacaq. Sink, deməli, hidrogen ilə reaksiya daxil olmur. Natrium bromla da reaksiya daxil olmur. Natriumu sıxışdırıb çıxara bilməz. Deməli, cavab qalır ya dəmir, ya xlor. Dəmir də hidrogenlə reaksiya daxil olmur. Biz elə reaksiya görməmişik. Natrium OH-la da reaksiya daxil olmur. Cavab olacaq D variantı. Reaksiyaları yaza bilərik. Alınır H xlor, natrium OH üstə gəl xlor 2. Alınacaq natrium xlor üstə gəl natrium xlor O üstə gəl H2O. Adi şəraitdə temperaturda isə natrium xlor O isə əmələ gəlir. Natrium bromid də üzərinə xlor 2 gələndə bromu sıxışdırıb çıxara bilir. Natrium xlor üstə gəl brom 2 alınır. 53-də də hansı reaksiya getmir? Bu gedir kalium xlor O və H2O alınır. C variantı getmir. Ferium xlor 3 alınır. Burada H xlor və kükürd alınır. Burada isə stibium xlor 3 alınır. 54-də də burada ferium xlor 3 alınır, gedir. Kalium xlor O və su alınır. Burada xlor floru sıxışdırıb çıxara bilmir, getməyəcək. Burada natrium xlor O və H2O alınır. Burada da stibium xlor 3 alınacaq. 55-ci sualda da getmir, deyir. Cavab olacaq, deməli, D variantı. Çünki ümumiyyətlə bütün halogenlər oksigenlə, azotla reaksiyaya girmir. Burada ferium xlor 3, stibium xlor 3, natrium xlor, H xlor və H xlor O alınır. 56-cı suala baxaq. Reaksiyadan alınan qaz hansı maddə ilə reaksiya daxil olmur? Deməli, burada reaksiyadan nə alınır? Əsas ona baxaq. H xlor. Biz də bilirik ki, kalium xloro 3, mangan 4 oksid, kalium permanganat, kalium bixromatın üzərinə H xlor gələndə müvafiq metalların xloridləri, xlor qazı və su alınır.
Ve burada da demeli alınan gaz xlor 2'dir. Bunu bildik. Xlor 2 isə hansı maddə ilə reaksiya daxil olmur? Oksigenlə. Burada kalsium xlor 2 alınacaq. Burada P xlor 3 alınacaq. Sonra burada kalium xlor, kalium xlor O və su alınacaq. Burada da S2 xlor 2 alınacaq. 57-də də reaksiyadan alınan qaz hansı maddələrə reaksiya daxil olmur? Burada yenə də kalium permanganat. Üzərinə gəlirik H-xlor. Müvafiq metalların müvafiq xloridləri əmələ gəlir. Xlor 2 əmələ gəlir. Bir də su. Və xlor 2 nə ilə reaksiyaya girmir? Azotla reaksiyaya girməyəcək. 58-ci suala baxaq. Xlorun 3S2, 3P3, 3D3 fikir verin. Tək elektronlarına baxaq. Bir tək elektronu, P-də 3 tək elektronu, D-də isə 3 tək elektronu var. 1, 2, 3. Yəni 1, 2, 3, 4, 5, 6, 7 tək elektronu var. O deməkdir ki, 7 valentlidir. Yəni, müsbət 7 oksidləşmə dərəcəsində malikdir. Bu da hansıdır? Əlbəttə ki, C variantı. H-xlor, O-4. Müsbət X, mənfi 2 yazsaq, X bərabərdir. Müsbət 7 alınacaq. 59-da da bu cütdür. P-yə baxaq. P-də 3 dənə tək, D-də də 2 dənə tək. Onda belə çıxır ki, 5 valentlidir. Yəni, müsbət 5 oksidləşmə dərəcəsinə malikdir. Bu da olacaq Y variantı. H-xlor-O-3-X. Müsbət mənfi 2. Müsbət 1 üstə gəl X minus. Burada 6 bərabərdir. 0 X bərabərdir. Müsbət 5 olacaq. 60-da da baxırıq. Burada da yenə eyni ilədir. 3 tək elektron buradadır. 2 tək elektron D-dədir. 1, 2. Yəni 5 oksidləşmə dərəcəsində malik olacaq. Müsbət 5. O da kalium xlor O3-dür. Hesablasaz, görərsiniz ki, X bərabərdir. Müsbət 5 olacaq A variantı. 61-ci suala baxaq. Reaksiyalar üçün nə ümumidir? Kükürdündən xlor reaksiyaya girir, birləşmə reaksiyasıdır. Kalsiumda birləşmə, hidrogenlə də birləşmə reaksiyasıdır. Deməli, bu düzgündür. Xlor reduksiya edicidir. Reaksiyaları yazaq. S üstə gəl xlor 2, S2 xlor 2. Sonra H2 üstə gəl xlor 2, H-xlor. Kalsium üstə gəl xlor 2, kalsium xlor 2. Burada sıfırdan mənfiyə, sıfırdan mənfiyə, sıfırdan mənfiyə. Yəni oksidləşdiricidir, xlor səhvdir. Xlor oksidləşdiricidir, bu düzgündür. Cavab olacaq 1, 3, B variantı. 62-ci suala baxaq. Burada da reaksiyaları yazaq. Ferium üstə gəl xlor 2, alınır ferium xlor 3. Stibium üstə gəl xlor 2, alınır stibium xlor 3. Fosfor üstə gəl xlor 2 alınır. P xlor 3. Və baxırıq. Burada sıfırdan mənfiyə, sıfırdan mənfiyə, sıfırdan mənfiyə oksidləşdiricidir. Birləşmə reaksiyasıdır. Cavab olacaq 2-3 A variantı. 63-cü suala baxaq. Hansı reaksiyalar baş vermir? Deməli, halogenlər, oksigenlər reaksiyaya daxil olmur. Yəni, 3-cü reaksiya baş verməyəcək. Bir də karbonla reaksiyaya daxil olmur. Flordan başqa bütün halogenlər karbonla reaksiyaya daxil olmur. Cavab olacaq 1-3 C variantı. 64-cü suala baxaq. 1,12 litr. Etileni 1-2 dixlor etana çevirmək üçün tələb olunan xlor qazını neçə qram xörək duzunun elektrolizindən almaq olar? Burada iki reaksiya olacaq. Birinci reaksiya C2H4 üstə gəl xlor 2 alınır C2H4 xlor 2 birləşmə reaksiyasıdır. 1,12-yə tapırıq ki, nə qədər xlorumuz var? 22,4-də isə 1 moldur. X bərabərdir. 1,12/22,4 deməli, bununla bu gedəcək, burada qalacaq 20, 0,5 mol. Deməli, mənim xlorum 0,5-dir. İndi baxaq görək, natrium xloru elektrolizə uğradıqda nə qədər xlor 2 alınar? Deməli,
Yəni, nə qədər xulur ki alınır? Yəni, 0,5 alınır xulur. Və ona görə biz nəyi tapırıq? Xörək duzunu x qram, qramdan istəyir bizdən. 1 mola isə 2 vur 58,5. X da bərabərdir 5,85 A variantı. 65-ci suala baxaq. Əvvəlcə 300 qram 36,5% haş xlorun qramını tapaq. 3 vur 36,5. Elə belə saxlayaq. Manqan 4 oksidinin üzərinə haş xlor gələndə manqan xlor 2 üstə gəl xlor 2 üstə gəl haş 2 o. Bura 2 atırıq. Burada 4 atırıq. Və burada alınan xlor qazı ilə neçə qram dəmir reaksiya daxılır. Əvvəlcə 3 vur 36,5-ə görə gələk nə qədər xlor alınır? 4 vur 36,5-ə isə 1 mol. X bərabərdir. Bununla bu getdi. 3-ü 4-ə böləndə 0,75 mol. Deməli, dəmir reaksiya aparırıq. Xlorla alınır ferium xlor 3, 2. Və 0,75 nədir? Xlor 0,75. Nəyə soruşur bizə? Neçə qram dəmir reaksiya girər? X qram. 3 mola isə 2 vur 56. X bərabərdir. 0,75 vur 2 vur 56 böl 3. Bu 0,75-i 2-yə vuranda 1,5 elir. Burada da 3-dən də 1,5 gedəndə 2 qalır məxrəcdə. 56-nı 2-yə böləndə 28 edəcək A variantı. 66-cı sual. Tərkibində sinqin kütlə payı 25% olan mis və sinqdən ibarət qarışıq. Yəni, mis və sinqdən ibarət qarışıqdır. Ümumilikdə 100%-dir. Amma 25% budur. Deməli, 75% də misdir. İndi baxaq. Artıq miqdarda xlorid turşusu əlavə edildikdə onda sinqlə reaksiya girəcək. Çünki haş xlor mislə reaksiya girmir. Və əmsallaşdıraq. İndi 0,2 mol hidrogen alınmışdır. 0,2-yə görə sinqi tapaq. 1 mola isə 65. X də bərabərdir 0,2 vur 65. 13 edəcək. 13 sinqin kütləsidir. Amma bizdən faiz kimi verir baxı 25%. İlkin qarışığın kütləsini istəyirsə, ilkin qarışığın kütləsi 100% x qramdır. Amma mən bilirəm ki, 25% 13 qramdır. Çünki axı deyir, sinqin kütləsi 25%-dir. Və buradan ümumi kütləni tapa bilərik. 100 vur 13 böl 25. Bununla bu getdi 4. 52 edəcək C variantı. 67-ci suala baxaq. Kalium permanqanatla xlorid turşusu arasında reaksiyanın hansı əlamətləri var? Kalium permanqanatı yazaq. Üstünə haş xlor gələk. Biz də bilirik ki, metalların müvafiq xloridləri alınır. Xlor 2 alınır. Bir də H2O alınır. Qaz ayrılır, düzdür. Rəngin dəyişməsi sarımtıl, yaşıl rəng olur, düzdür. Çöküntünün əmələ gəlməsi səhvdir. Çöküntü əmələ gəlmir. Cavab olacaq, deməli, 1-2 Y variantı. 68-ci sualda da kalium permanqanatla kalium manqan O4 üstə gəl haş xlor alınır kalium xlor üstə gəl manqan xlor 2 üstə gəl xlor 2 üstə gəl haş 2 O. Deməli, burada hansı əlaməti yoxdur? Çöküntü yoxdur. Cavab olacaq yalnız 3 B variantı. 69-cu sualda hansı mərhələdə Javi suyu alınır? Javi suyu kalium OH-ın üzərinə xlor 2 gəlməklə almaq olur. Kalium xlor O üstə gəl H2O. Amma burada temperaturda kalium xlor O3 alınır. Bu Javi suyu deyil. Amma kalium OH-ın üzərinə xlor 2-nin üzərinə kalium OH gələndə baxın 3-cüdür bu. Alınır kalium xlor, H2 kalium xlor, kalium xlor O, bir də H2O. Yəni 3-cü olacaq B variantı. 70-ci suala baxaq. Hansı mərhələ doğru deyil? Burada kalium permanqanatın üzərinə haş xlor gələndə 1 doğrudur. Burada mis xlor 2-nə reaksiya girir. Sonra burada plümbium xlorla çöküntü olur. Bu da düzgündür. Plümbium xlor 2 çöküntü verir.
Ve ümumiyyətlə HNO3 xloridi çıxarda bilmir. Çünkü eyni kuvvetli turşu olduğuna göre. Eğer çöküntü alınarsa çıxardardı. Ama burada elə duzun özü çöküntüdür. Ona göre bu reaksiya getmeyecek. Kalsiyum üzerine H-xlor gelende alınır. Kalsiyum xlor 2 ve H2 bu da düzgündür. Doğru değil, B variantı olacak. 71-ci sualda cevap olacak Y variantı. Kalium xlor O3 üstüne gel H2O 0'dan müsbətə mənfiyə gəlir, 0'dan müsbət 5'ə gəlir. Yəni həm oksidləşdirici, həm reduks edici olacaq. Burada kalium xlor və PKO5 alınır. Burada müsbət 5'dən mənfiyə gəlir, oksidləşdirici olur. Burada kalium xlor alınır, 0'dan mənfiyə gəlir, oksidləşdirici olur. Burada kalsiyum xlor 2 üstə gəl brom 2 alınır, 0'dan mənfiyə gəlir, oksidləşdirici olur. Burada kalium xlor və O2 alınır. Burada isə müsbət 5'dən mənfiyə gəlir. Burada da oksidləşdirici olacaq. Y variantı. 72-ci sualda da hansı reaksiyada xlor həm oksidləşdirici, həm reduks edicidir? Burada da yenə qələvlərin üstünə xlor gələndə o xassəni göstərir. Yəni həm oksidləşdirici, həm reduks edici. Kalsium xlor 2, kalsium O xlor 2, üstəgəl H2O. 0-dan mənfiyə, 0-dan müsbətə gələcək. 73-cü sualda hansı sıradakı maddələr xlorla reaksiya daxil olur? Azot reaksiya daxil olmur, bu çıxdaş oldu. Sonra cavab olacaq C variantı. Ferium ilə xlor reaksiya daxil olur. Alır ferium xlor 3. Natrium OH ilə xlor reaksiya daxil olur. Natrium xlor üstə gəl. Natrium xlor O üstə gəl H2O. Sonra natrium yod üstə gəl xlor 2. Yodu sıxışdırıb çıxarır. Natrium xlor üstə gəl yod 2. Burada azotla, burada oksigenle. Burada da oksigenlə reaksiya daxil olmur. 74-cü sualda da xlor reaksiya daxil olur. Azotla daxil olmur. Azotla, oksigenlə. Burada fluoru sıxışdırıb çıxara bilmir. Cavab olacaq C variantı. Reaksiyaları yaza bilərik. Üstə gəl xlor 2 alınacaq. Natrium xlor. Üstə gəl brom 2. Sonra kalsiyum OH 2 üstə gəl xlor 2 alınacaq, kalsiyum xlor 2 üstə gəl kalsiyum O xlor 2 üstə gəl H2. H2O. Natrium yod üstə gəl xlor 2 alınacaq, natrium xlor üstə gəl yod 2. 75-ci sualda hansı reaksiyada xlor nə oksidləşdirici, nə də reduksiyacidir? Yəni ümumiyyətlə həmin reaksiya oksidləşmə reduksiya reaksiyası olmur. Burada olur. Üstə gəl O2. Müsbət 5-dən mənfiyə gəlir. Yəni belə deyək, oksidləşdiricidir burada xlor. Kalium xlor üstə gəl xlor 2, üstə gəl H2O. Burada müsbət 5-dən gəlir mənfiyə, buradan da mənfidən 0-a gəlir. Həm oksidləşdirici, həm reduks edicidir. Burada da C variantında da yine eyni ilə kalium xlor üstə gəl xlor 2, üstə gəl mangan xlor 2, üstə gəl H2O. Burada mənfidən 0-a gəlir. Yəni reduksiya edicidir. Burada baxaq D variantında CH3 zəncirin uzanması baş verir. Bu Wurtz reaksiyasıdır. Üzvi kimyada keçmişik. Üstə gəl natrium xlor. Deməli burada nə baş verdi? Burada mənfidən mənfiyə gəldi. Yəni nə oksidləşdiricidir, nə də reduks edici. Cavab olacaq D variantı. Burada CH3 xlor əvəz etmə reaksiyasıdır. Bir də H xlor alınır. Burada 0-dan mənfiyə gəlir, oksidləşdirici olacaq. 76-cı sualda da yalnız reduks edicidir. Burada baxırıq CH3 xlor üstə gəl H xlor alınır, 0-dan mənfiyə gəlir, oksidləşdiricidir. Burada kalium xlor üstə gəl xlor 2 üstə gəl H2O alınır, müsbət 5-dən mənfiyə gəlir, mənfidən 0-a gəlir, həm oksidləşdirici, həm reduks edici. Natrium xlor və C2H6 alınır, Wurtz reaksiyasıdır, burada mənfidən mənfiyə gəlir, nə oksidləşdirici, nə reduks edicidir.
Burada da kalium, xlor üstəgəl mangan, xlor 2 üstəgəl, xlor 2 üstəgəl H2O mənfidən sıfıra gəlir. Nədir? Oksidləşmə dərəcəsi artır, yəni reduks edicidir. Cavab olacaq D variantı. Burada kalium xlor üstəgəl P2O5 müsbət 5-dən mənfiyə gəlir, yəni oksidləşdirici olacaq. 77-ci sualda gəlin xlorun həyəcanlanma hallarını yazaq. Birinci 7, yəni 3-cü təbəqədə buradan yazıram xlor 17 2 8 7. Yəni əvvəl belə deyək, əgər həyəcanlanmırsa, onda 3S 3S2 3P5 olacaq. 3D0 həyəcanlanmırsa, bu bir valentlidir. Bir valentlidir. Buna aid olacaq, məsələn, bir valentli H xlora aid olacaq. Buna aid olacaq kalium xlor, o aid olacaq kalium xlor aid olacaq. Yəni bir valentlilərdə natrium xlor aid olacaq və s. Keçdik. 3S2, 3P4 artıq bir dənə qopdu, gəldi 3D1-ə. Bu artıq oldu 3 valentli. 3 valentli. 3 valentlilərə aid olacaq məsələn H xlor O2, kalium xlor O2 və s. Sonra keçdik 3S2, 3P3 bir dənə qopdu, 3D2-yə gəldi. Bu oldu 5 valentli. 5 valentlilərə aiddir məsələn H xlor O3, kalium xlor O3 bütün elə bir ki xloratlar. Sonra gəldi 3S2, 3E, artıq P3 dənədir, tək varıdır. S-dən qopur, gəlir D-yə. 3S1, 3P3, 3D1. Bu olur artıq 7 valentli. Buna da H xlor O4, kalium xlor O4, xlor 2 O7 aiddir. İndi baxaq. Mənfi deyəndə biz bax bunu nəzərdə tuturuq. Bax bunları nəzərdə tuturuq elə. Əgər deməli 3D3-dürsə, fikir verin, 3D3 bu 3D3-dür. 3D1 yoxdur, 3D3-dür. 3D3-dürsə, onda olacaq 3D3 birinciyə aid olacaq. Yəni xlor O4. Baxın, xlor O4. Yəni xlor O4-ə aid olacaq. 3D1 3 valentliyə aid olacaq, xlor O2-yə aid olacaq. Xlor O2-yə aid olacaq. 3D2-dirsə, 3D2 5 valentlidir. Xlor O3-ə aid olacaq. Xlor O3 cavab olacaq B variantı. 78-də də belə dediyi 3D3 7 valentli oldu. Bayaq dedi 3D2 5 valentli oldu. 3D1 3 valentli oldu. Deməli, 7 valentliyə xlor O4-lər aid oldu. 5 valentliyə xlor O3 aid oldu. Deməli, 3 valentliyə isə xlor O2 aid oldu. A variantı. 79. Kalium xlor O3 üstəgəl H xlor alınacaq kalium xlor üstəgəl xlor 2 üstəgəl H2O. Burada kalium xlor və P2O5. Burada isə kalium xlor və O2. Reaksiya üçün ümumi olan nədir? Oksid alınır, məsələn, birinci, ikinci də alınır. Üçüncü də almır. Oksidləşmə reduksiya reaksiyasıdır. Fikir verin, hamısı oksidləşmə reduksiya reaksiyasıdır. Ümumi olan budur. Fikir verin. Müsbət 5-dən mənfiyə gəlib, mənfidən 0-a gəlib. Müsbət 5-dən mənfiyə gəlib, 0-dan müsbət 5-ə gəlib. Müsbət 5-dən mənfiyə gəlib, mənfi 2-dən 0-a gəlib. O qalanlarına baxaq, C variantı. Yalnız mürəkkəb maddələr alınır. Məsələn, 1-ci, 3-cü də bəst maddə də alınır. Qaz halında maddə alınır. Məsələn, 1-ci, 2-ci də qaz halında maddə alınır. 1-ci, 3-cü də qaz halında maddə alınır. 2-ci də alınmır. Parçalanma reaksiyasıdır. 3-cü parçalanma reaksiyasıdır. Qalanı isə parçalanma reaksiyası deyil. 80-ə baxaq. Xlor mənfidən 0-a gəlir. Əvvəlcə reaksiyaları yazaq. Çünki reaksiyaları yazmasanız bilməyəcəksiniz ki, bu belə deyək, dəyişmə hansı reaksiyaya aiddir. Burada alınır mangan xlor 2, üstəgəl xlor 2, üstəgəl H2O. Mənfidən 0-a gəlib. Deməli, birinci ödədi. Keçdik. Burada alınır natrium xlor, üstəgəl H2O, üstəgəl CO2. Burada mənfidən mənfiyə gəlir, bu ödəmədi. Burada natrium xlor, üstəgəl H2O, üstəgəl CO2, bu da ödəmədi. Cavab olacaq yalnız bir C variantı.
81-də də mənfidən 0-a gəlib. Burada alınır kalium, xlor, kal, mangan, xlor 2, üstə gəl xlor 2, üstə gəl H2O. Burada mənfidən 0-a gəlir, bu ödüyür. Gəlməyən deyir, onda minusları götürərik. Kalium, xlor, üstə gəl karbon qazı, üstə gəl su alınır. Bu elə mənfidən mənfiyə gəlir, ödəmir. Sonra burada kalium, xlor, üstə gəl H2O, üstə gəl CO2. Burada 2 düşür bura. Burada isə düşmür. Bu da ödəmir, mənfidən mənfiyə gəlir. Deməli 2-3 olacaq Y variantı. 82-yə baxaq. Dəmir, xlorla reaksiya daxil olan maddələr miqdarları eyni. Baxaq, biz bunları belə deyək, 1 mola gətirəcəyik. Dəmir üstə gəl, xlor 2 alınır, dəmir, xlor 3. Burada əmsallaşdıraq 2, 3, 2. İndi mollar eynidir, eyni mola gətirərik. Əvvəlcə yazaq reaksiyaları, sonra eyni mola gətirərik. Üstə gəl, xlor 2 alınır, natrium, xlor. Əmsallaşdırdıq. Maqnezium üstə gəl, xlor 2 alınır, maqnezium, xlor 2. Bunu əmsallaşdırmağa ehtiyac yoxdur, hər tərəfin 2-yə vuraq. Və fikir verin, eyni moldu. Eyni moldu bizə nə deyir? Xlorun mol miqdarı. Deməli, burada A olacaq 3, B olacaq 1, C olacaq 2. İndi baxaq. Deyir, A bərabərdir 3B-yə. A 3-dür, B isə 1-dir. Və 3-ə vuranda doğrudan da bir-birinə bərabər olur. Bu düzgündür. C bərabərdir 2B-yə. C 2-dir. B isə 1-dir. Doğrudan da 2-yə vuranda bərabər olur. Düzgündür. Üçüncü fikrə baxaq. A bərabərdir C-yə. A 3-dür. C isə 2-dir. Bərabər deyil. Deməli, cavab olacaq 1, 2, B variantı. 83-cü suala baxaq. Hansı ifadə doğrudur? Ağardıcı əhəngdə xlor 2 müxtəlif duzun tərkibinə daxildir. Düzgündür. Ağardıcı əhəngdə xlor müsbət və mənfi oksidləşmə dərəcəsi göstərir. Düzgündür. Ağardıcı əhəngi yazsaq, üstə gəl xlor 2, alınır kalsium xlor 2, üstə gəl kalsium xlor, o xlor 2, üstə gəl H2O. İndi baxırıq, 2 müxtəlif duz düzgündür, müsbət, mənfi və müsbət oksidləşmə dərəcəsi düzgündür. Ağardıcı əhəngin tərkibində oksigenli və oksigensiz turşuların duzları var, düzgündür bu oksigensiz, bu isə oksigenli. Deməli, 3 fikir 3-ü də düzgün olacaq, D variantı. 84-cü suala baxaq. Hansı ifadə doğrudur? Rave suyuna baxaq. Natrium OH, üstə gəl xlor 2, alınır natrium xlor, üstə gəl natrium xloro, üstə gəl H2O. Rave suyunda xlor 2 müxtəlif duzun tərkibindədir, düzgündür. Rave suyunda xlor müsbət və mənfi oksidləşmə dərəcəsi göstərir, mənfi müsbət düzgündür. Rave suyun tərkibində oksigenli və oksigensiz, bu oksigensiz, bu isə oksigenli. 3 fikir 3-ü də düzgündür, D variantı. 85. Hansı reaksiyada xlorun oksidləşmə dərəcəsi dəyişməsi xlor müsbət 5, xlor mənfi 1 sxemi üzrə baş verir? Və baxırıq, deməli, yazaq. Kalsium xlor 2, üstə gəl. Kalsium O xlor 2, üstə gəl H2O. 0-dan mənfiyə, 0-dan müsbətə, bu deyil. Kalium xlor, üstə gəl xlor 2, üstə gəl H2O. Müsbət 5-dən mənfiyə, fikir verin, cavab olacaq B variantı. 86-cı suala baxaq. Biz bayaq etilenin üzərinə xlor gəlmişdik, orada 1 mol gəlmişdik. Amma C2H2, yəni asetilenin üzərinə artıq 2 mol xlor gələcək ki, 1-1-2-2 tetraxlor etan alınsın. Yəni C2H2 xlor 4. Qısa konkret belə yazaq, yəni açıq yazmıram. Və burada deyir ki, çevrilməsinə tələb olunan xlor 2 tam 24-də X, 22 tam 10-da 4-də 2 mol. X da bərabərdir. 2 tam %24 vur 2 böl 22 tam 10'da 4. Bununla bu gedəndə burada 10 qalır. 0 tam 10'da 2 mol. Yəni xlor tələb olunur. İndi xörək duzun elektrolizə uğradaq. Alınır natrium üstə gəl xlor 2. Və 0 tam 10'da 2 xlordur. Neçə qram xörək duzu? X 1 mola isə 2 vur 58 tam 10'da 5.
x bərabərdir. Tam ondakı vur 2 vur 58 tam onda 5 23 tam onda 4 D variantı. 87-də birinci reaksiya kalium xlor O3 katalizatorda alınır kalium xlor və O2-yə. İkinci reaksiya kalium xlor O3 üstə gəl fosfor alınır kalium xlor və P2O5. Üçüncü reaksiya kalium xlor O3 üstə gəl H xlor alınır kalium xlor, xlor 2 və H2O. Reaksiyalardan alınan bəsit maddələrin sayı. Birincidə bir bəsit maddə alınır. Düzgündür. İkincidə sıfır alınır. Səhvdir. Üçüncüdə isə bir bəsit maddə alınır. Düzgündür. Cavab olacaq. Doğrudur soruşur. 1, 3, B variantı. 88-də də burada elə yazaq. Üzərində yazaq. Kalium xlor O3, kalium xlor və O2 alınır. Kalium xlor və P2O5 alınır. Kalium xlor, xlor 2 və H2O alınır. Birincidə deyir bir dənədir. Mürəkkəb maddə deyir bir dənədir, düzgündür. İkincidə 2 dənə mürəkkəb maddə var, düzgündür. Üçüncüdə isə orada da 2 dənədir. Bu səhvdir. Cavab olacaq 1 2 C variantı. 89-da əslində asandır bu. Baxırıq ki, burada atsaq, P4 atsaq 1, 2, 3, 4. 2 dənə təki var. D-də də, D-də də bir dənə təki var. Elə də 3 dənə tək. 3 dənə tək nə deməkdir? Yəni 3 valentli deməkdir. Müsbət 3 oksaşma dərəcəsi deməkdir. Bu səhvdir. Keçdi o birinə. Burada deməli 3 dənə tək elektronu var. 1, 2, 3. D-də də 2 dənə tək elektronu var. 1, 2. Onda S-in isə təki yoxdur. Onda 5 valentlidir. Onda müsbət 5 oksaşma dərəcəsi göstərəcək. Bu da səhvdir. Keçdi. Burada fikir versək, həyəcanlanmır. 1, 2, 3, 4, 5. Yəni bir dənə tək elektronu var. Onda müsbət 1, mənfi 1, 0 oksaşma dərəcəsi göstərə bilər. Bu düzgündür. Burada isə 7 valentli göstərir. 7 tək elektronu var. Müsbət 7 göstərə bilər. Cavab olacaq 3, 4. Həmin sualın belə deyək doğru deyil versiyasıdır. Cavab olacaq 1, 2. 91-ci suala baxaq. H2 üstə gəl xlor 2 alınır. H xlor və hansı ifadə doğrudur? Həcmin dəyişməsi ilə gedir. 2 həcm buradadır, 2 həcm buradadır. Səhvdir. İşığın təsiri ilə və ya qızdırıldıqda gedir. İşığın təsiri ilə gedir bəli, qızdırıldıqda bu düzgündür. Hidrogen xlorun sənayədə alınma üsuludur. Düzgündür. İon mexanizmi ilə deyil, radikal mexanizmi ilə gedir. Cavab olacaq 2 3. 92-ci sualda isə yenə yazaq reaksiyanı. Həcmin dəyişməməsindən gedir. 2 həcm, 2 həcm. Düzdür, həcm dəyişmir. İon mexanizmi ilə deyil, radikal mexanizmə gedir. Səhvdir. Birləşmə reaksiyasıdır. Düzgündür. Yalnız katalizator iştirakı ilə gedir, səhvdir. İşığın təsiri ilə gedir. Cavab 2-4 olacaq. 93-cü sualda hansı birləşmənin xlorla reaksiyası əvəz etmə reaksiyasıdır? Yazırıq CH4 üstə gəl xlor 2 əvəz etmə reaksiyasıdır. CH3 xlor üstə gəl H xlor alınır. Sonra etilin C2H4 əvəz etmə reaksiyası deyil, birləşmə reaksiyasıdır. C2H4 xlor 2 çünki doymamışdır. Yəni, bu əvəz etmədir. Akril turşusu CH2, CH, COOH, duymamış karbon turşusu üstünə gəlirik xlor 2. Burada birləşmə reaksiyası olacaq. Xlor, COOH. Amma sirkə turşusu artıq olacaq əvəz etmə reaksiyasıdır. CH2, xlor, COOH, üstünə gəl H, xlor. Deməli, əvəz etmə 1-4 olacaq. 93-də də doymamış, yəni 2-3 birləşmə olacaq, yaza bilərik. C2H2 üstə gəl xlor 2, əgər 1 moldsa C2H2 xlor 2, 2 moldsa C2H2 xlor 4 alınacaq. Akril turşusunu da bayaq yazdıq, birləşmə reaksiyası olacaq. CH2 xlor, CH xlor, COOH, yəni 2-3. 95-ə baxaq. Hansı reaksiyalar doğru deyil? Birinci doğru deyil. İkinci doğrudur. Burada
7 valentli olduğuna görə, müsbət 7 olduğuna görə H xlor O3 yox, H xlor O4 alınacaq. Bu da səhvdir. Sonra H xlor O4-ün üstünə kalium, burada H xlor O4 alınacaq. Amma H xlor bu səhvdir. H xlor O3-ün üstünə kalium OH gələndə bu düzgündür. H xlor bu da düzgündür. Cavab olacaq 1, 2. Səhv. Sonra 96-da da bu səhv olacaq. Bu da səhvdir. H xlor O4 alınmalıdır. Burada bu düzdür, bu da düzgündür. 3, 4 olacaq. 97-ci sual. Temperatur deyir burada. Yazaq. Natrium OH, üstə gəl xlor 2. Əgər temperaturdursa, natrium xlor, natrium xlor O3. Bunu biraz yerini dəyişək. Üstə gəl H2O alınacaq. İndi baxaq. Burada əmsallaşdırmağa ehtiyac var. Burada balans dənliyi quraq. Xlor sıfırdan xlor mənfiyə gəlir. Bir elektron xlor sıfırdan xlor müsbət 5-ə gəlir. 5 elektron. 1, 5, 5, 1 yerini dəyişək. Və burada baxırıq. Solda, sağ tərəfdə oksijen dərəcəsi xlorun çox olduğuna görə sağa yazacaq. Yəni, belə deyək, əmsalları sağa yazacaq. 5 nə idi? Mənfi, mənfi. Mənfi nədir? Natrium xlor. Ona görə 5 bura yazırıq. 6 dənə olur, 6 bura yazırıq. Xlor 6 dənə olur, 3 bura yazırıq. Və suya da 3 yazırıq. Əmsallaşdırmamız bitdi. Və burada deyir ki, Z maddəsi ən böyük mol sayının zamanın asılığı deyirsə, 5 mol ən böyük kalium xlordur. Sonra bu H2O'dur. Bu isə natrium xlori. Üzr istəyirəm, natrium xlor. Bu isə natrium xlor O3'dür. Baxaq görə Z hansı maddədir? Z natrium xlor O3'dür. Oksiddir, səhvdir, duzdur, düzdür. Natrium xloratdır, düzgündür. Oksigensiz turşunun duzudur, səhvdir, oksigenlidir. Məhlulun elektrolizindən natrium alınır. Bu da səhvdir, ümumiyyətlə. Natrium məhlulun elektrolizindən alınmır. Gərək ərinti olsun. Deməli, cavab olacaq 2, 3 və 5. 98-ci suala baxaq. İsti kalium hidroksidin məhlulunun qarşılıq təsirindən kalium OH, üstə gəl xlor 2 temperaturda, kalium xlor, üstə gəl kalium xlor O3, üstə gəl H2O əmsallaşdıraq. Bayaq bunu əmsallaşdırmışdıq. Və burada xlor ilə 134,4 litr xlor ilə isti kalium hidroksid məhlulunun qarşılıqlı təsirindən neçə mol X? 3 vur 22,4-də isə 1 mol. X bərabərdir. Yazaq bunu. 2 mol edəcək. 99. Bütün hallarda 1 mol metal reaksiya daxil olarsa, sərf olunan xlorun ümumi mol sayını hesablayın. Gəlin, baxaq. Sink, üstə gəl xlor 2. Alınır sink, xlor 2. Magnezium, üstə gəl xlor 2. Alınır magnezium, xlor 2. Alüminium, üstə gəl xlor 2. Alınır alüminium, xlor 3. 2, 3, 2. Hər tərəfini 2-yə bölsək, bu 1,5 edir. Bu da 1 edir. Və bunları toplayaq. 1 mol xlor, 1 mol xlor, 1,5 mol eriyəcək 3,5 mol. 100-cü suala baxaq. Burada da yenə 1 mol metal deyir. Ona görə yazaq və 1 mola gətirək. Bunu gətirməyə ehtiyac yoxdur. Özü 1 moldur. Bunu gətirəcəyik. 1 mola gətirəndə 3-ü, 2-yə böləndə 1,5 1 mol. Natrium üstə gəl xlor 2 alınır. Natrium xlor. Bunu da 1 mola gətirəndə hər tərəfi burada 2 yoxdur. Hər tərəfi 2-yə böləndə 2, 0,5 1. Onda toplayaq bunları. 1 üstə gəl 1,5 üstə gəl 0,5 edəcək 3. 101-də də yenə eyni ilə özünüz edərsiniz. 102-də də yenə eyni sualdır. 103-cü suala baxaq. Burada deməli turşu molekulunda oksigenin kütlə payını verir və baxırıq ki, H xlor O4, H xlor O3, H xlor O2, bir də H xlor O var.
Və bilirik ki, ən çox kütlə payı olan H xlor O4-dür. Və C də ən böyükdür, onda Z bərabərdir 4 olacaq. Sonra A'dır, yəni 3 bu 3 olacaq. Sonra B'dir, yəni 2 bu 2 olacaq. Sonra isə ən az D'dir 1 olacaq. Və X'ımız nədir? 3, T'miz isə 1, bərabərdir 4. 104'te de yine eyni ile H xlor O4, H xlor O3, H xlor O, H xlor O2, H xlor O. Ve en büyük D'dir oksigenin kütlə payı. Onda C olacak, Z olacak 4. Sonra A'dır olacak 3, sonra B'dir olacak 2, sonra D'dir olacak 1. Ve buradan bizden soruşur ki, Y2, Z isə 4'dür, bərabərdir 6 edəcək. 105-ci suala baxaq. Xlorid turşusunun qramına baxaq. 600 vur 36,5 böl 100, yəni 6 vur 36,5. Bu o deməkdir ki, 6 mı oldu da? Və manqan 4 oksidi H xlorla reaksiyasını yazırıq. Xlor 2 üstə gəl H2O. 4 bura, 2 bura. Və bizə nə istəyir? Xlorun molunu istəyir. 6 mola, elə 6 mol yazıram. X mol, 4 mola, 1 mol. X bərabərdir 2,5. 1,5. 6-nı 4-ə böləndə 1,5 edir. Və dəmir üstə gəl xlor 2 alınır. Ferium xlor 3, 2, 3, 2. Və 1,5-ə neçə qram dəmir? X, 3 mola isə 2 vur 56. Bununla bu getdi, burada qaldı 2, x da 56 edəcək. 106-cı sualda x, brom 2, üstə gəl flor 2, alınır x, flor 2, üstə gəl brom 2. Əmsallaşdırmağa ehtiyac yoxdur. 4 qrama 1,56-dır. X üstə gəl 160-a isə x üstə gəl 38-dir. Bunu belə də edə bilərik. X bərabərdir 40 eləyəcək. Bunu belə də eləyirik. Azalmaya baxırıq. Əslində X brom 2-dən X flor 2-yə 160-dan 38-ə gəlibsə, X-ları nəzərə almırıq. Çünki çıxanda da heç nəzərə almayacaq. Fərqi eyni şey eləyəcək. Burada eləyəcək 122 azalma. 122 azalmaya x üstə gəl nə qədərdir brom? Deməli x üstə gəl 160-dır. Amma 4 çıx 156 nə qədər 1,56 nə qədər azalır? 2,44 azalmadı. Ona da 4 qram. Çünki fikir verin 4 qramdır. Və buradan tapırıq x-i. X üstə gəl 160 bərabərdir 122 vur 4 böl 2,44. X üstə gəl 160 bərabərdir 200, X də bərabərdir 40 edəcək. 107-də də eyni ilə X brom 2 üstə gəl xlor 2 alınacaq X xlor 2 üstə gəl brom 2. Deməli 2 qramdan gəlib 1,11-ə. 0,89 azalmaya 2 qram x brom 2-dir. Əslində azalmaya baxaq. X brom 2-dən gəlib x xlor 2-yə. Yəni ki, 160 x üstə gəl 160-dan gəlib x üstə gəl 71-ə. Görək, bu nə qədər azalmadı burada? 89 azalmaya da x üstə gəl 160-dır. Burada da yenə bununla bu getdi, qaldı burada 100, x üstə gəl 160 bərabərdir 200, x də bərabərdir 40. 108-də də fikir verin, burada cütləşib, 3 burada, 2 burada, 5 valentlidir. 5 valentlidirsə, onda kalium xlor O3-dür. 1B. Sonra burada cütləşib, burada deməli istəsəz yaza bilərik, P 1, 2, 3, 4, 2 dənə cüt, burada da 1 dənə cüt. Yəni 3 valentlidir. 3 valentli də kalium xlor O3-dür. 2C. Sonra burada isə 7 valentlidir. 1 tək burada, 3 tək burada, 3 tək burada eləyəcək 7. Bu da 3A variantı eləyəcək 7 valentli. 109-da da, 109-cu sualda da, deməli, baxırıq ki, burada neçə tək elektron var? P 3 dənə, burada da 2 dənə, 5 tək elektron var. H xlor O3, 1B-yə aiddir.
Burada 7-də tək elektron var. H xloru 4-ə aiddir. Burada isə 3 tək elektron var. 3C-yə aid olacaq. 110-cu suala baxaq. Burada kaliumdan kalium xlor alınır. Alüminium xlor 3 alınır. Feriumdan xlor, bilirik ki, ferium xlor 3 alınır. H xlor olsaydı ferium xlor 2 alınardı. Sonra kükürtlə S2 xlor 2 alınır. Sonra natriumdan natrium xlor alınır. Y variantı. 1BC2AC3D. 111-də də magnezyum xlor 2 alınır. Ferium xlor 3 alınır. Silisium xlor 4 alınır. Karbon xlorla reaksiyaya girmir. Alüminium xlor 3 alınır.